Volkswagen sizi müxtəlif avtomobil çeşidləri ilə sevindirməyə hazırdır. Siz də öz doğmalarınızı sevindirməyi unutmayın. Volkswagen Taos öz zərif görünüşü və müasir texnologiyaları ilə yolda əminliklə hərəkət etməyə kömək edəcək. Ətraflı məlumat üçün Volkswagen Azərbaycan mərkəzinə yaxınlaşa və ya Ulduz 0999 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Volkswagen Taos, özəlliyin nümunəsi. Volkswagen. ...2021-ci ildə biz Azərbaycan KVN şikləri səhnə fəaliyyətinin 30 illiyini qeyd edirik. Hər şey belə başladı. 1991-ci il, unudulmaz Anar Məmmədxanov KVN komandası yaradır və komanda ilə ilk dəfə Moskvada, mərkəzi televiziyada çıxış edir. Biz yaratdıq, siz bizə inandınız. Bəli, məhz 30 mart 1991-ci ildən Parniz Bakunun şanlı tarixi yazılmağa başlanır. Həmin il paytaxtımızda keçirilən Bakinski Kanikulu KVN festivalında Aleksandr Maslikov başda olmaqla o dövrün ən məşhur KVN komandaları bizim fəxri qonaqlarımız oldu. Biz təşkil etdik, siz dəstəklədiniz. O illərdə bizə ən böyük dəstək verənlərdən biri də görkəmli ictimai xadim Arif Mansurov olmuşdu. Biz bunu unutmarıq. 1992-ci il, ağır ictimai-siyasi vəziyyətə baxmayaraq, biz Anar Məmmədxanovun başçılığı ilə ölkəmizi beynəlxalq KVN arenasında təmsil etdik. Tariximizdə ilk dəfə KVN çempionu olduq. Biz qələbə çaldıq. Siz fəxr etdiniz. Bu qələbədən dərhal sonra Parniz Baku ilk konserti ilə çıxış etdi. Həmin konsert Qarabağda, Ağdərə şəhərində əskərlərimizin qarşısında baş tutdu. 1993-cü il, Parniz Baku yenidən KVN-in Ali Ligasının finalındadır. Komandamız qalib oldu, amma kuboku başqasına verdilər. Biz sınmadıq, çünki siz qoymadınız. O çətin və eyni zamanda qürurlu illərdə Azərbaycan əsilli, Rusiyalı iş adamı Araz Ağalarov komandamıza dəstək oldu. Biz bunu unutmarıq. 1995-ci il, məhz bu ildə komandamıza dövlət tərəfindən dəstək verilir və bunun nəticəsi kimi həmin ilin sentyabr ayının ikisində Bakıda KVN çempionlarının yay kuboku keçirilir. Tarixdə ilk dəfə beynəlxalq KVN oyununa ölkə başçısı təşrif buyurdu. Bu şəxsiyyət dahi Heydər Əliyev idi. Məhz onun və Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin dəstəyi ilə Parniz Baku KVN-in ali tituluna nail oldu. Biz kuboku qazandıq, siz sevindiniz. Dövlətimizin dəstəyi bizə böyük stimul verdi. Bununla belə 1995-ci ildən 2001-ci ilə qədər Parniz Baku ənənəvi konsertləri ilə qarşınıza gəldi. Həmin ərəfələrdə komandamız Rusiyaya, İsrailə və Amerika Birləşmiş Ştatlarına uğurlu qastrol səfərləri etdi. Biz güldürdük, siz alqışladınız. 2000-ci il, Anar Məmmədxanov və komandası 20-ci əsrin 10 ən güclü komandalarının turnirində qələbə çalır. Biz KVN-in ən yüksək zirvəsinə qalxdıq. Siz qürurlandınız. Bu möhtəşəm qələbə birbaşa ümumilli lider Heydər Əliyev və prezidentimiz Cənab İlham Əliyevin adları ilə bağlıdır. Biz bunu unutmarıq.
2001-ci ildə gənc aktyorlar Tahir və Cabir İmanov qardaşları Planet Barniz Baku KVN teatrını yaradır. Biz fəaliyyətimizi davam etdirdik, siz sadiq qaldınız. Teatrın yaradılmasında iş adamı mərhum Agil Paşayevin böyük rolu oldu. Biz bunu unutmarıq. Məhz Agil müəllimin təşəbbüsü ilə Planet Barniz Baku 2004-cü ildən bugünə qədər hər il ənənəvi konsertlər verir. Biz güldürüb düşündürdük, siz nəticə çıxartdınız. Bu illər ərzində biz müxtəlif layihələrə imza atdıq. Televiziya verilişləri, seriallar, filmlər çəkdik. Bu işlərdə bizə böyük dəstək göstərən Azərbaycanlı iş adamı Telman İsmailov oldu. Biz bunu unutmarıq. 2007-ci ildə isə teatrımız Rusiyanın paytaxtı Moskva şəhərində ilk solo konsertini verdi. Bu konsert iş adamı Fərhad Əliyevin dəstəyi ilə baş tutdu. Biz bunu unutmarıq. 2016-cı ildə isə biz Rusiyanın məşhur aktyorlarının iştirakı ilə 9 xarici ölkədə yayımlanan Kilimanjaro filmini çəkdik. Bu layihədə bizə Heydər Əliyev fondunun birinci vitse-prezidenti Leyla xanım Əliyeva dəstək oldu. Biz bunu unutmarıq. Kariyeramızın ən böyük layihəsi isə televiziya kanallarında 5 illik qadağa oldu. Buna baxmayaraq, biz yenə də yaşayıb yaratdıq. Siz bizi tək qoymadınız. Ümumiyyətlə, teatrımızın ən çətin illərində biz hər zaman dövlətimizin dəstəyini hiss etmişik. Və bu il, 2021-də biz iki qat yubileyimizi qeyd edirik. Barniz Bakunun 30, Planet Barniz Bakunun isə 20 illiyini. Bu dövr ərzində demək olar ki, bütün konsertlərimizi eyni sözlərlə bitirdik. Yaşasın Azərbaycan, yaşasın bizi Qarabağımıza aparan Ali Baş Komandan. Bugün isə biz başqa cür danışırıq. Yaşasın Azərbaycan, yaşasın bizi Qarabağa gətirən Müzəffər Cənab Ali Baş Komandan. Biz və siz bu sözləri 30 il gözlədik. Siz Azərbaycan tamaşaçıları, biz Planet Parni İz Baku KVN teatrı. Beləliklə, vətən müharibəsi şəhidləri və qazilərinə həsr olunan Planet Barniz Baku KVN teatrının Maskalı Yubiley adlı yeni solo konsertimizə başlayırıq. Dostlar, axırıncı dəfə biz sizinlə düz 2 il bundan qabaq görüşmüşdük. Bu 2 il ərzində o qədər danışılası söhbətlər yığılıb ki, gəl görəsən, xalq arasında necə deyərlər, tema var. Başlayaq bütün dünyanı bürümüş koronavirustan. Bu xəstəlik peyda olunan gündən bir çoxları onu ciddiyə almırdı. Ay, nə bilim, boş şeydi, adi qripti, ay, nə bilim, bizi çipləmək istəyirlər, və s. Amma ölkəmizdə elə bir qurum yarandı ki, insanları koronavirus haqqında marifləndirməyi özünə borc bildi. Vaxt keçdi, hamı səbirsizliklə bu qurumun qərarlarını gözləməyə başladı. Gəlin, baxaq. Operativ qərargahın yeni brifingi. Maskasız gəzmək olmaz. Dostla öpüşmək olmaz, toylara getmək olmaz, rayona sürmək olmaz. Covid pasport yoxdursa, onda yaşamaq olmaz. Covid pasport yoxdursa,
onda yaşamak olmaz. Olmaz, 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 olmaz. Olmaz, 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 olmaz. Ramin bəy, əsəbləşməyin, əyləşin. Hörmətli mətbuat nümayəndələri, növbəti brifingə başlayırıq və ilk növbədə bildirmək istəyirəm ki, kimin evində quru çörək varsa tullamasın. Birazdan yumşalmalar olacaq, istifadə edərsiniz. Amma yaranmış vəziyyəti nəzərə alaraq, bəzi bir sıra obyektləri bağlamaq qərarına gəldik. Belə ki, ayın birindən bütün restoranlar bağlanır, ticarət mərkəzləri bağlanır, idman zalları, bərbərxanalar bağlanır, ictimai nəqliyyat bağlanır, bütün subay qızların bəxti bağlanır, Ata Abdullayevin kitabı bağlanır, qış üçün kompot, mürəbbə tutmalar bağlanır, hər ehtimala qarşı lider kanalı bağlanır və neftçilər prospekti də bağlanır. O da pandemiyə görə? Əşi, yox, et, trastdır. Trastdır? Hər ehtimala qarşı. Və ən əsası da icazəsiz evdən çıxmaq olmaz. Sənə... Bu kim idi ki? Bacıoğludur, icazəsi yox idi. Dedim, bir-iki saatlik çıxsın, təmiz hava alsın. Mən çox üzr istəyirəm. Buyur. Bəs cəmaat işinə gücünə necə getsin? Dedilər axı, qızımsan, balamsan, xüsusi icazə ilə. İcazəni də almaq çox asandı, çox rahatdır. Bunun üçün siz sadəcə portala girib, portalın adını oxuyuram, icazə.gov.az.baz.saz.daz.pas saytına prob eləyib daxil olursunuz. Amma daxil ola bilməyəcəksiniz. İndi tutalım, möcüzə baş verdi və siz həmin portala daxil oldunuz. Çox qısa 780 bəndli bir anket doldurursunuz. Suallar da çox asadlı oxuyuram. Adınız, soyadınız, atanızın adı, VN nömrəsi, telefon nömrəsi, sizə telefon satanın adı, soyadı, atasının adı, onun telefon nömrəsi, ona telefon satanın adı, soyadı və beləcə 15-ci əsrə qədər bütün sülaləniz, şəcərəniz haqqında məlumatı portala doldurursunuz. Bundan sonra sizdə can qalsa, rahat işə gedə bilərsiniz. Gördüyünüz kimi hər şey çox asan və çox rahatdır. Bəs sosial məsafə haqqında nə deyə bilərsiniz? Pandemiya dövründə sosial məsafə çox vacib məsələdir. Adi insanlar arasında sosial məsafə 2 metr olmalıdır. Həftələrlə çinməyən, səhərlər xaş yeyənlər üçün sosial məsafə 10 metr olmalıdır və bəzi məmurlarla vətəndaşlar arasında sosial məsafə 30 santı olmalıdır. Əşi, bu yazıq məmurun əli konvertə çatmalıdır, ya yox? Məşq edirəm, çatmalıdır. Bundan başqa, xırdalanı söküb 2 metr yenidən o tərəfdə tikmək lazımdır. Niyə? Necə yəni, niyə? Gəlib girib Bakının içinə. Heç bir sosial məsafə yoxdur. Bundan başqa, Elza Seyidcəhanla cəmaat arasında sosial məsafə 50 olmalıdır. 50 santimetr yoxsa metr? Kilometr özü də ən azı. Onda mən təklif edirəm ki, pandemiya zamanı yumurta pomidoru ümumiyyətlə qadağa edək. Niyə? Çünki pomidorla yumurta arasında da sosial məsafə olmalıdır. Nətən? Yox, əgər yemək istəyirsinizsə, onda pomidoru əddəlinə pişirin, yumurtanı əddəlinə. Onsuz da qarınızda birləşib, yenə də olacaq yumurta pomidorunu. Bizdən yoxdur. Biz dünyanın ən dahi operativ qərargahıyıq. Mənim sualım vaksinlərlə bağlıdır. Birinci dozanın ikinci doza ilə nə fərqi var? Nətən?
dozaları soruşuram. Kızım sen, balam sen, ben koza kişiyem. Benim pozalardan başım çıkmıyor ki. Koy bu pozalardan, rozalardan Ramin müəllim danışsın. Cavan oğlandı, buyur Ramin müəllim. Demek istəyirəm ki, hər iki dozanı vuran şəxslər ayın 5-dən restoranlara gedə bilərlər. Amma saat 12-yə kimi. Başa düşmədim. Niyə 12-yə kimi? Yəni 12-yə qədər restoranlarda virus olmur, 12-dən sonra olur? İcazə verin, mən bunun cavabını verim. Qızım sən, balam sən, demək apardığımız elmi müşahidələrə görə bu koronavirus virusların arasında ən əxlaqsız virusdur. Yəni bu virus gecə saat 11-ə kimi yatır, sonra ayağa qalxır. Gedir vanniya tuş qəbul eləyir, qəşət simir, duxulanır, dezodorant ızladır, saçına jelə vurur, kostyum, şalvar, kalustok deyilir, çıxır şəhərin zanına. O restoran sənin, bu bar mənim. O klub sənin, aynə bilim, əxlaqsız yuva mənim. Biz də bicliyə eləyib, gecə saat 12-də bütün restoranları bağlayırıq. Bizdə yox, biz dünyanın ən dahi operativ qərargahıyıq. Ramin müəllim, sən canın pozalardan danışır. Ramin müəllim, bəs necə olur ki, muzeylər açılır, amma idman zalları bağlıdır? Abala, muzeyləri prikol üçün açmışıq da. Başa düşmədim. Nəyi başa düşmədim? Adi günlərdə cəmaatı muzeylərə qovub soxmaq olur ki, pandemiyada kimdir muzeyə gedən? Belə çıxır ki, muzeylərdə koronavirus yoxdur, idman zallarında var. Ay bala, qızım sən, deyirəm baxı, bu əxlaqsız virusdur. Az onun mədəniyyət ocaqlarında nə azları var? Ramin müəllim, indi gördünüz suallara necə cavab vermək lazımdır? Bəli, gördüm. Onda siz gedin. Hara? Gedin, bir-iki dənə villa tikin, sonra baxarıq. Mənim üçün də vilka tikərsiniz. O nə demək? Villanın balacasıdır. Bu kimdir? Hörmətli kollegalar, bizim quruma güclü rəhbər lazımdır. Tanış olun, Təbib Nur Məhəmmədov. İndi kimin duxu çatırsa, sualı bax bu qardaşa versin. Planet Parniz Baku KVN Teatrı uzun illərdir ki, ölkədə, cəmiyyətdə baş verən bütün nöqsanlara öz satirik münasibətini bildirir. Məhz bu səbəbdən bəzilərinin bizi görən gözü yox idi. Elə ona görə də əllərindən gələni etdilər ki, xalqın da gözü bizi görməsin. Amma düz 5 ildən sonra haqq ədalət öz yerini tapdı və biz yenə də dayanmadan işləyirik. Bu ilki konsertimiz də istisna deyil. Bu ildə biz sizə son illərin ən yadda qalan siyasi hadisələrini göstərəcəyik. Təbii ki, yumor və satira prizmasından. Belə ki, son dövrün ən yadda qalan hadisələrindən biri də ölkədə korrupsiyaya qarşı mübarizə tədbirləri oldu. Bunun nəticəsi kimi bir neçə məmur işdən çıxarıldı. Ən səsküylüsü isə otağına kamera quraşdırılan rayon icra hakimiyyətinin başçısı idi. Mətbuat, sosial şəbəkələr vasitəsilə biz bu hadisələri izlədik. Bundan sonra bir çox məmurda kamerafobiya başladı. Konsertimizin ikinci səhnəsi məhz bu mövzuya həsr olunur. Təsəvvür edin, kabinetində kameraların quraşdırılmasını bilən hansısa rayonun icra başçısının adi iş günü. Eşq olsun Xan Sultan müəllimə. Xan Sultan müəllim, mənə 1-2 hektar torpaq lazımdır ya malqaranı otarmağa. Sənə qurban olaram. Sənin özünə birazdan 1-2-yə torpaq lazım olacaq. Mən burada hektardan danışım, sən. Çəkil o tərəfə. Xan Sultan müəllim, mən gənc sahibkaram. Neçə həftədir ki, qəbulunuza düşə bilmirəm. Deyirəm bəlkə sənətlərəm... Həcəmat Bakıda illərlə qəbula düşə bilmir.
Sən burada həftiyə görə həyatsızlıq salmışsan? Yox, Əlbəttə ol dedim bu. Xan Sultan müəllim, Sən kimsən? Çoban. Nəyə gəlmişsən? Elə belə, oturmağa. Hədi, bəstirin də. Qoyun işləyəyin də. Mən soruşan olub? Xeyr. Onda o. Braziliyadan gətirdiyim bahalı kofidən dəmlə. Biraz özümüzə gələk. Xan Sultan müəllim. Bəli. Kameralar. Nə? Kameralar. Yaxşı yadıma saldın. Nəkərsiniz? Laf yaxşı. Salam, sizi də salamlayıram. Siz nətərsiniz? Yaxşısınız? Nə laf yaxşı. Oh! Siz də buradasınız. Uşaqlar nətərdi? Balaca kameralar deyirəm, çamışlar, yaxşılar, nə olacaq? Xan Sultan müəllim. Bəli. Gətirin Brazilski kofeni. Yox, yox, sən nə danışırsan? O bahalı kofeni verin mənim qəbuluma gələn vətəndaşlara. Mənə isə qaynanmış su gətirin. Həmşə kimdə? Vəbşə qaynatmayın. Çiğ gətirin. Gəlin dövlətimizin işığına qənaət eləyək. Oldu. Vətəndaşlara da deyin, gəlsinlər yavaş-yavaş. Gəlin. Ayxan Sultan müəllim. Nə? Müəllim? Mənə müəllim deməyin. Mən sizin kiçik oğlunuzam. Anacan, ana. Torpağım nə oldu? Neçə? İki. İki hektar? Qurbanlı sənə iki hektar torpaq. Mürşüd. Bəli, müəllim. Mənim anama iki hektar torpaq ayırın. Müəllim, keçən həftə ananızın adına 400 hektar keçirdik də, əbəs. Xaroşi, piyasiyyək. O anamı demirəm, bu anamı deyirəm. Baş üstə, bəlim, baş üstə. Çox sağ ol, Ayxan Sultan bəlim, sağ ol. Köməklə çıxart məni qapıdan. Baş üstə. Gəl, gəl, sonra. Mən gəlim. Gəl, gəl, gəl. Salam, Xan Sultan bəlim. Salam. Mən rayonumuzun əlillər cəmiyyətini təmsil edirəm. Laf yaxşı. Sizdən xaşım, oğul, bizim binanın təmiri üçün biraz pul ayırasız. Vallah, yaman gündədir. Nə? Pul? Bizdə pul nə gəzir, qardaş? Biz maaşa baxan adamlarıq. Allah söz verir. Pul olan kimi birinci sizə xəbər eləyəcək. Oldu, gedin sağ salamat. Bağışlayın, sizi görmədim. Arxamı da çevirmişəm, nisi o? Çox sağ olun. Xanış, nətərsən baş yerə dönüm. Sağ ol. Sən haradan gəlirsən? Bu kabinetdə pristroyka spalini tikməmişəm. Yaxşıyım. Gecəni orada qalmışam. Əmi oğlum. Demək ki, rayonun bütün obyektlərindən dolyanı yığmışam. Şey, kamera bak. Hədə, rayonun bütün obyektlərindən dolyanı yığmışam. Hamısı buradadır, halal xoşdur. Deyirəm, kamera var. Kameralardan da, bütün küstaqlardan dolyanı yığmışam. Hamısı buradadır, halal xoşdur. Çəkmişəm. Cəmatın maaş, pensiya kartlarından bütün pulları çəkmişəm. Hamısı buradadır. Halal xoşun olsun. Хан Султан и Взятка не виделись ровно 7 дней, с тех пор, как у него в кабинете установили камеры. Сколько им еще не видится, ответ на это знает только центр. Ай, ну, ну. Sən nə danışırsan? Vətən nə danışan? Dolyadır da nə? Gör, o işığı söndürə bilirsən. Nə deyirsən? Pul hara, biz hara?
Deyirəm, işığı söndür. Nə olub, əsə? Sən harada görmüşsən ki, icra başçısı rüşvət alsın? Xəstələnmişsən mi, nə olub sənə? İşığı deyirəmdir. Ay, gün Kazımovan mahnısı. Qayırım sənə. Mən telli borçalıdan başqa heç bir qulaq asmıram. Sən dur da o işığı. Qulçat elə deyirsən, deyirəndə bunu hüsləndirirsən sən də məni. Bunlara bax, hə. Paçqalara bax. Sağ bacaq deyə hamısı. Xanış, buna bax. Bu təzə çıxıb 200 manatlıq. Bunu da bax yığmışam görsən. Bu beşlik kim qoyub? Zapravkanın işçiləridir. Demişəm hələ yüzlüklə verin hamısını. Təzə. Taksu, götür, halal xoşun olsun. Yaxşı. Yandır işığı. Yandırıram, yandırıram. Nə oldu əsənə, köptün birdən-birə? Axır vaxtlar ki, çiğ su içirəm, eləsə ajok verir mənə belə. Xanış, sən qabaq pilisos ustası işləməm sən? Yaxşı, sən də. Nə deyirəm ki? Bu kameraları deyirdin sən? Hə, görsən ki, nə gözəl. Burada da biri var. Hə. Xanış, bunlar pasleni modeli, deyə bunlar. Bəsinə. Bunlar qaranlıqda da çəkir. Həpəniz də çəkir. Nə çəkir? Deyirəm ki, bunlar gecəni gündüz kimi çəkir. Nə? Aya. Mürşüd! Bəli, bəli. Çağır o əlillər cəmiyyətin üzünü qura tez. Nə qarşı da? Nə qarşı da? Məni çağırmışsın, Sultan Məllim. Sənin bəxtinə, deyirəm, nə gözəl bəxtiniz var. Gəlir, demişdim axı. Qəbahət, gətir o çamadan bura. Saxla, elə saxla. Mən axı demişdim, olan kimi sizə xəbər eləyəcək, yadıma gəlir. Nə qarşı, nə o? Əsəç dur, qəbahət. Əsən də birini saxla. Yarısını saxla. Hədiyəm, bilir, atma. Atma, atma. Sizə bunu da atma. Ay, çox sağ olun, Xan Sultan Məllim. Vallahi bilmirəm nə deyim. Bizim borcumuzdur xalqa xidmət göstərmək. Allah balanızı sağlasın, Məllim. Haram xoşunuz olsun. Deyirəm ki, haramdır rüşvət almaq. Düz deyirsiniz, Məllim. Sağ ol, bunlar doğrudan qaranlıqda qəsət çəkir. Milyard faiz. Gəl, qəsət çəkir, bir də gəl, bir də gəl. Gəl bura. Yenə gəl. Tez ol. Sağ ol. Baya gözlə gör, baya gözlə. Al bunu, 78 qəpik. Rayonun diləsilərindən almışdım bunu. Salam, papa. Vay, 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 yaraşıq gəldi. Salam, oğlum. Qardaş oğlum. Et, şeydi, məktəbdən danış və işləyəşdir. Gördün, atan nə dedi? Papa, köhnə maşın bezdirib. Porş istəyirəm, porş. Bu... Borç istəyirəm. Borç. Bəs yəni, pinə bu hərfini səhv salın. Borç istəyirsən. Mamana dinəsə, borç düşsün də, labro bunlardan. Maması bir borç düşünür ki, valla. Onda gelin vacib istəyirəm. Vacib. Gelin vacib. Gelin vacib, vacib. Bu o qədər sadə uşaqdır ki. Toyuna gəlini vaqonla gətirmək istəyirək, gəlini vaqonla. Gəlin vaqon, vaqon gəlin. Çıq, çıq, çıq. Yaxş, baba, yaxş. Onda may baxal. May, mağ, mağa bax. Həftən axırı da bu Xambut müəllimin oğlu ilə Monte Carlo-ya gedmək istəyirik. Kazino yapıram, boy. Monte. Kazi. Monte, Kazi. Yoko. Carlo. Qabı. Hey. Heç nə fikirləşə bilmədim. Gəlin. Gəlin aparın bunu. Küçük sər-sərsanə demişdim, hə. Gördün? Halal olsun.
Skorusu gördün? Kaldırın ellerinizi. Salam aleyküm. Aleyküm selam. Xan Sultan müəllim. Papa, papa gör nə deyir papa. Nə papa, mən dolə yığanım. Əşi, bir dəqiqə. Xan Sultan müəllim, mən ustayam. Kamera ustası. Bəli, bəli. Sizdə burada kameralar quraşdırıblar, ha? Bəli. Məni göndəriblər ki, bu kameraları şəbəkəyə qoşum. Qoş da... Nə tər? Sən demək istəyirsən ki... Bu ana kadar bu kameraları hiç de çekmirdi. Yok. Mürşüt. Belli belli. Çağır o invalidi bura. Baş. Çağır. Devam edir. Hər il Azərbaycanda mötəbər beynəlxalq tədbirlər baş tutur. Cüdo gimnastika üzrə dünya çempionatları, Avrovision mahnı müsabiqəsi, Avropa oyunları, İslam oyunları, Formula 1, futbol üzrə Avropa Liqasının finalı buna bariz nümunədir. Bu il də istisna olmadı. Şübhəsiz ki, 2021-ci ilin ən möhtəşəm hadisələrindən biri də futbol üzrə Avropa çempionatıdır. Avro 2020. Bəli, bütün ölkəmiz bu vacib idman hadisəsinə hazırlaşdı. Biz Planet Parni İz Baku KVN teatrı olaraq Avro 2020-yə münasibət göstərməyi özümüzə borc bildik. Gəlin təsəvvür edək. Azərbaycanın bütün televiziya kanallarına tapşırıq gəlir ki, futbol üzrə Avropa çempionatını işıqlandırsınlar. Bu çətin tapşırığın öhdəsindən telekanallarımız necə gələcək? Gəlin, baxaq. Avro 2020 telekanallarımızda. Başlayaq CBC Sport kanalından. Və budur bugünkü gözəl oyunumuz. Türkiyə-İsveçrə maçı sona çatdı. Və həmişəki kimi qardaş Türkiyə və bacı İsveçrə futbolçuları möhtəşəm oyun nümayiş etdirdilər. Bəli, bəli, mən sizinlə tamamilə razıyam. Möhtəşəm oyun, möhtəşəm futbol, möhtəşəm 90 dəqiqə. Amma oyun bitdi. Bəli, mən sizinlə tamamilə razıyam. Oyun bitdi, bitdi oyun. Futbol bitdi. Bəli, bəli, kollega, oyun bitdi. Amma məni sadəcə bir şey maraqlandırır. Görəsən, hesab neçə oldu? Əşi, mən nə bilim hesab neçə oldu? Səhərdən elə qışqırırsan, heç işte de bilmirəm. TV. Salam. Mən Xoşqədəm Hidayət qızı hamınızı salamlayıram. Studiyamızda həmişəki kimi hamı ağlayır, hamı zarıyır, hamı sızlayır. Bugünkü mövzumuz Ronaldo'nun hücumudur. Dünənki oyunda bildiyiniz kimi Ronaldo hücuma keçdi. Bir iki nəfəri keçəndən sonra düz qapının ağzında o topu itirdi. Başa düşürsüz, itirdi. O balaca, günahsız yumru top itdi. Kimsəsiz qaldı. Allah bilir, bəlkə də o indi tək tənha yağışın qarın altında qalıb. Görəsən, o yazıq topu indi kim çiləyir? Kimdir bundan sonra Ronaldo? Qatildir, cinayətkardır, canidir. Amma biz o topun qohumlarını tapdıq. Xoşqədəm, gətirin topu. Əvvəlcə apar iynə ilə boşalt havası çıxsın, sonra kalyaskada gətir. Mədəniyyət kanalı. Futbol! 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 Avropa 20 ay yalan.
kanalı. Salam. ATV kanalında Gvasika Smetanlarının baş sponsorluğu ile Qatır Məmməd Tibb Mərkəzinin sponsorluğu, Halal Sosislərinin sponsorluğu ilə, Cırt Cırt Tumlarının təşkilatı dəstəyi ilə Avro 2020-yə baxırsınız. Və budur, Cristiano Ronaldo hücuma keçir. Amma bizim kanalı bu maraqlandırmır. Bizi maraqlandıran Ronaldo'nun cazibədar nişanlısı Giorgina'dır. Esrarengiz Giorgina. Dərin dekaltesi, ətəyindəki yarığı və gözə çarpan boteksi ilə gecəyə öz damğasını vurdu. Bəs görəsən xalq artisti Röyü Ayxan buna nə münasibət bildirəcək? Hələliyisə qaydaq Avro 2020-yə. Top auta çıxır. Topu gətirənə dəy sözü verək İzzət Bağırova. Ay qız, ay qız, ay qız gəlləm dalınca Real TV. Salam. Efirdə Mirşahin vaxtıdır. Futbol üzrə Avropa çempionatı bu il Azərbaycanı seçdi. Niyə Azərbaycanı və niyə Avro 2020? Cavab göz qabağındadır. 20 plus 20. Nə qədər eləyir? 40. Bəli, Avropalılar bizə demək istəyir ki, Azərbaycan futbolunun 40-ı çıxıb. Əslində, biz çoxdan bilirdik ki, futbolumuz ölüb. Sadəcə Avropalılar bu ölüm xəbərini rəsmiləşdirdi. Məhz elə bu səbəbdən paytaxt Bakıya 100 minlərlə Avropalı gələcək. Niyə? Həmişəki kimi ehsana. Və sonda, bugün biz Avro 2020-ni stadionda görürük. Əsas odur ki, sabah exchange-lərdə Avronu 2020-yə görməyək. Sağ olun, hörmətlə, Mirşahin. ASTV. Salam. Azərbaycan Dövlət Televiziyasının efirində xəbərlər, informasiya buraxılışına baxırsınız. Bugün Bakıda futbol üzrə Avropa çempionatının ilk oyunu baş tutdu. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev həmin oyunu izlədi. Bakı Olimpiya stadionunda ölkə başçısını Dövlət Neft Şirkətinin prezidenti AFFA'nın rəhbəri Rövnək Abdullayev qarşıladı. Rövnək müəllim, gəldi. Salam, tamam, prezident. Rövnək Abdullayev ölkə başçısına görülən işlər barəsində məlumat verdi. Dana prezident. Deməli, biz stadion ətrafında... stadion ətrafında biz... Bütün 22 kişiyə... Üzr istəyirəm. Abala, sən kimsən? Rövnək müəllim, salla bağışlayın, fotoaparat yadımdan çıxıb evdə qalıb, yalandan səsini çıxardım. Get o tərəfdə səsini çıxardım. Başlayın. Özür istəyirəm. Demək, stadion ətrafında bütün 22 kişiyə biz asfalt çəkdik. 21 kişə. 17 kişə. Özüm əlum, öyrənmişsin, həmən. Özüm əlum, öyrənmişsin, 15 kisə. 10 saniyəli mikro infarktan sonra Rövnək Abdullayev düzgün cavab verdi. 25 kisə.
daha sonra ülke başçısı Rövnek Abdullayev'den stadyonun etrafındaki ağacların sayını soruştu. 18 ağaç. (gülüyor) 14 ağaç. Valla bütün gecəni oxumuşam, öyrənmişsin. 9 ağaç. Hə, yadıma düşdü. 10 saniyəlik klinik ölümdən sonra Rövnək Abdullayev düzgün cavab verdi. Cənab prezident, ağaç məsələsində biz baxmırıq. Daha sonra ölkə başçısı Rövnək Abdullayev'dən... Özür istəyirəm sizdən. Ay qardaş, bəli. Gəl bura. Al bunu götür, halal olsun. Biz də sağ salamat çıxaq gedək evimizə. Qutarma salamat, qutar. Sonda ölkə başçısı ilə xatirə şəkili çəkildi. Ha, qısa. Tez gəl bura, tez. Bəli. Çək. Ha. Planet Parniz Baku KVN Teatrının Maskalı Yübüley adlı yeni solo konsertinin baş sponsoru Volkswagen Azerbaycan'dı. Almanya'nın tevazökar istehsalçısı, dünyada en çok otomobil istehsal eden ve en büyük itibarı kazanan brandi Volkswagen. O her zaman bizi lazım olan yere taşıyabilen dostumuzdu. Volkswagen planetimize hoş gelip, sefa getirip. Konsertimiz devam edir. Gəldik çatdıq yumoristik miniatüralarımıza. Miniatüralarımız hər il müxtəlif mövzulara həsr olunurdu. Bu kiçik səhnəciklər sosial şəbəkələrdə milyonlarla baxış toplayırdı. Xalq arasında necə deyərlər, peçat vururdu. Bu il biz əlimizdən gələni etdik ki, miniatüralarımız siyasətdən uzaq olsun. Görək nə alındı? Qarşılayın, siyasətsiz! Bir daha qeyd edək ki, bugünkü miniatüralarımız siyasətdən uzaq olacaq. Məhz bu səbəbdən birinci səhnəciyimizin baş qəhrəmanı İqtisadiyyat Naziri Mikayıl Cabbarovdur. Sual yarana bilər ki, tam siyasətsiz adlı bir səhnədə məşhur siyasətçinin nə işi var? İnanın mənə, bu miniatüramız siyasətdən daha çox fantastika mövzusuna aiddir. Gəlin təsəvvür edək. Bakı şəhəri, 2027-ci il. Bəli, bəli, 2027-ci il. Baş nazir Mikayıl Cabbarovun sədirliyi ilə Nazirlər Kabinetinin iclası. Salam, hörmətli kolleqalar. Bugün biz 2027-ci ilin iqtisadi göstəricilərindən danışacağıq. Ona görə də mən sözü vermək istəyirəm Maliyyə Naziri Mikayıl Cabbarova. Buyurun, Mikayıl müəllim. Çox sağ olun, Mikayıl müəllim. Nə deyə bilərik? Biz 2027-ci ildə əlimizdən gələn elədik ki, iqtisadiyyatımız dayanmadan inkişaf eləsin. Çox sağ olun, Mikayıl müəllim. Siz də sağ olun, Mikayıl müəllim. İndi isə söz verilir Dövlət Neft Şirkətinin prezidenti cənab Mikayıl Cabbarova. Buyurun, Mikayıl müəllim. Cənab Başnazir, 2027-ci ildə biz Bakı-Paris-Vaşinqton neft boru kəmərinin tikintisini uğurla bitirdik. Çox sağ olun, Mikayıl müəllim. İndi isə mən məmnuniyyətlə söz vermək istəyirəm Fövqəladə Hallar Naziri. Bir dəqiqə, hər ehtimal qarşı yoxlayım. Yox, Mikayıl Cabbarov deyil. Cabbarov Mikayıldır, buyurun.
Mən nə deyə bilərim öz adımdan, cənab baş nazir Mikayıl müəllim, Allah sizin canınızı sağ eləsin. Çox sağ olun, sizin də canınız sağ olsun Mikayıl müəllim. Çox sağ olun, adaş. İndi isə söz verilir Mədəniyyət naziri, xalq artisti. Xalq artisti Mikayıl Cəbbarova. Nə vaxtdan xalq artisti? Çoxdandan almışıq biz bu adı, Mikayıl müəllim. Nə vaxtdan çoxdandan? Biz 15 ildir xalqın bütün vəzifələrini icra edirik, deməli deyəm, biz xalqın artistiyik. Çox sağ olun, xalq artisti, bağışlayın, Mikayıl müəllim. İndi isə söz verilir Daxili İşlər Naziri, General-Mayor. General-Mayor Mikayıl Cəbbarova, buyurun. Cənab baş nazirimi məruzə edirəm. 2027-ci ildə biz bütün cinayətlərin sayını 0 dərəcəsinə endirmişdik. Çox sağ olun, Mikayıl müəllim. Eşq olsun Mikayıl müəllimə. Və iclasımızın sonunda söz verilir Qafqaz Müsəlmanları İdarəsi sədri. Qoy oxuyum. Allah şükür Paşazadiyə. Şükür, ay Allah, şükür. Şükür, ay Allah, mən deyiləm, şükür. Şükür. Üzr istəyirəm, boğazım qurudu. Zəhmət olmasa, oradan mənə bir stəkan çay gətirin. Bu saat gətirəm, Mikayıl müəllim, bu saat. Alo, salam Mikayıl müəllim, Aslı Bey'in sədridir, bəli. Bəli, Mikayıl müəllim, bu saat qoşuram, bu saat, çox sağ olun. Salam, xəbərlərə baxırsınız. Bugün baş nazir Mikayıl Cəbbarov tutduğu vəzifədən azad edildi. Onun yerinə Mikayıl Cəbbarov təyin edilib. Növbəti miniatüramızın qəhrəmanı isə sözün əsl mənasında siyasətsizdir. Çünki yaxın keçmişdə o siyasəti yox, siyasət onu tərk elədi. Söhbət hamınızın yaxşı tanıdığı keçmiş xarici işlər naziri Elmar Məmmədiyarovdan gedir. Bu hadisə dahi nizaminin vaxtında baş versəydi, onun məşhur qəzəli belə yazılardı. Hər gecəm oldu kədər, qüssə, fəlakət, siyasətsiz. Beləliklə, Elmar Məmmədiyarov yeni xarici işlər naziri Ceyhun Bayramovu ATƏT-in Minsk qrupunun üzvlərinə təqdim edir. Welcome, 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 welcome to Azerbaijan. Oh, Mr. Kasperchik, how are you, Mr. Kasperchik? Colleagues, let me introduce a new Minister of Foreign Affairs, Mr. Ceyhun Bayramov. Ceyhun müəllim, tanış olun. Demək, bu obyeksiyenin şeyləridir də, zatları. Başa düşdünüz də məni də. Kam, Anjey, kam. Bu da Anjey Kasperçikdir. Anjey Kasperçik, Mr. Ceyhun Bayramov. Xeyr ola gəliblər. Onları dəvət eləməmişik. 30 il nə üçün gəlirdilər? Həmişəki kimi də, zavtır qabiyyət ujın, zavtır qabiyyət ujın. Hərdən raznobrazi üçün ujın, zavtır qabiyyət eləyir, belə. Niyəcədir nə olsun? 30 ildir gəlirlər, boş-boş danışırlar, sonra da gedirlər.
Mən çox üzr istəyirəm, Ceyhun Əli Bədəbəy, Anjey Kasparşik Azərbaycan dilini öyrənib tərtəmiz danışır. Özü də Qarabağ ləhcəsi ilə. Həsan quvvan olaram. Ən ağaraq, bizim də çörəyimiz bundan çıxır da, baş oğlu. Canab Kasparşik. Hey. Xeyr ola Azərbaycan dilini öyrənmişsiniz? 30 ildir Yılmar müəllimlə danışıqlar aparırıq. Tova nə dediyini mən başa düşə bilmirəm. Məcbur oldum, baş oğlu. Azərbaycan dilini özüm öyrənim. Yaxşı, bəs indi necə? Başa düşürsünüz Elmar müəllimi? İndi vabşi heç satmaşa düşəm. O besiyanın çiləmləridir, hə? Hədi yaxşı, dənə sən deyəm. Neysə, Cəhəm əlim, icazəmizlə biz gedək, bizim vacib işimiz var. Nə işimiz var? Abed yoxsa ucun? Bu dəfə razına burası üçün kofi break. Kofi, gedək. Kofi break, Yılmar müəllim. Saat 1-ə işləyirik. Deyirəm, bəlkə gedək arpa çayda bozmörtdən zaten giyək. Dadaşın abed dedi. Getdik, gedək. Alo, sağ ol. Biz isə davam edirik. Növbəti miniatüramızın qəhrəmanı isə Ermənistanın baş naziri Nikol Paşinyandır. Yenə də sual yarana bilər. Axı miniatüralarımız siyasətsizdir. Cavab verirəm. Paşinyan özünə siyasətçi desə də, onun siyasətdən bir qram da başı çıxmır. 2020-ci ilin noyabrın 10-da Ermənistan nəhayət ki, kapitulyasiya aktını imzaladı. Bu tarixi mühüm sənədin Azərbaycan və Rusiya prezidentləri tərəfindən imzalandığını hamı gördü. Amma Paşinyan bu akta harda imza attı? Hələ də sual altındadır. Planet Barni iz Baku KVN teatrı bu tarixi hadisənin öz versiyasını sizə təqdim edir. Ара, под кроватью смотрели? Смотрели, нету. А в шкафу? Ара, нету, да. А в мусорке? Там тоже нету. Николь, это я, Карина, не бойся. Тихо, тихо. Зачем вы кричите? Ара, тебе Путин звонит, подписывать надо. Куда пошел? Ара, сам ответь Путину. Да, Владимир Владимирович, он в туалете. Да, час назад тоже был в туалете. Да, и 2 часа назад тоже был в туалете. Он 44 дня вообще из туалета не вылазит. Ара, Никол, выходи, да он мне в ухо дал. Ара, отбой дал, да вы тоже. Что смотрите? Я не хочу подписывать этот документ. Николь. Подпиши, мой хороший. Смотри, Николь, что тебе дал. Николь, смотри, смотри, смотри. Николь, подпиши, да, Николь. Не хочу, не буду, не хочу подписывать я этот документ. Пускай моя жена Анна подпишет. Ара, почему Анна? Ара, потому что у нее почерк красивый. Ара, ты мужик или нет? Возьми, подпиши, да. Сказал, не буду подписывать. Пускай Анна подписывает. Анна, Анна, где ты? Тыш-тыш. Тыш-тыш-тыш-тыш! Ара, успокойся, война закончилась уже! Тыш-тыш, давай! А он опять звонит. Ара, сам, скажи, у меня ручки нету. Ара, как я ему скажу, что у тебя ручки нету? Ара, Армения бедная страна, откуда у нас ручка? Говори!
Владимир Владимирович, у него ручки нету. А он опять мне отбой дал в ухо. Николь, а? Этот пришел. Арцрун Аванесян. А, как всегда, вовремя. Давай, иди. Все, давай, читай. Так, вот так, последняя сводка с фронта. Сейчас прочитаю. Ара, 10 ноября 2020 года наши доблестные армянские военно-морские силы на своих подводных лодках зашли в Каспийское море и захватили Баку. Но это еще не все. Они пошли дальше и захватили половину Туркмении. Арцрун, да? У тебя совесть есть? Нет. А ручка есть? Есть. Ручку дай, сам пошел вон. Пошел вон отсюда! Дера, давай, да. Давай документ. Быстрее, а то передумаю. Где подписывать? Хорошо, первый раз подписываешь. Вот, да, твое имя, да? Ара, я без очков вышел. Ара, давай. Что опять случилось там, э? Ара, ручка не пишет. Ара, что это за страна, а? Один ручку покупает без пасты, другой самолеты покупает без ракеты. А во всем я виноват. Звонок! Звонок! Ара! Ара, подожди, это не Путин. Это значит кто? Макрон это! Макрон! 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 Макрон уж, Макрон уж, Макрон позвонил. Макрон Джан, секундочку. Алло! Да, Макрон Джан? Ара, как хорошо, что ты позвонил, а то с утра все настроение испортилось. Путин звонит, говорит, подпиши, подпиши. А я не хочу подписывать, да. Что? Как это трубку Путину передаешь? Не передавай, подожди. Алло, здравствуйте, Владимир Владимирович. Да, как хорошо, что вы позвонили, а то с утра настроение испортилось. Непонятно, почему мне Макрон звонит. Да, да, хорошо. Да, конечно, подпишу. Да, только что сказали, да я понял, да. Подпишу, обязательно подпишу. Только сначала в туалет зайду, потом подпишу. Клянусь мамой, на этот раз на самом деле нужно. Хорошо, алло. А мне в ухо дали. Отбой? Нет. Давай, ручку дай. Только вы не смотрите, я стесняюсь. Ну, да. Никто пусть не смотрит. Ара, как правильно пишется? Капитуляция или копитуляция? Davam edirik. Həyatımız əlamətdar hadisələrlə doludur. Onlardan biri, hətta mən deyərdim, ən vacibi toy məclisidir. Amma təəssüflər olsun ki, milli toylarımızdan nə əsər qalıb, nə də əlamət. Bir tərəfdən səsküylü musiqi, digər tərəfdən isə ən vacibi toy süfrəsi. Toy yiyələri hamı bir nəfər kimi yalnız bir şeyi tələb edir. Stolda o qədər yemək olsun ki, barmaq qoymağa yer tapılmasın. Xanımlar və cənablar, bugün ilk dəfə olaraq teatrımızın səhnəsində toy ulduzları yox, toy yeməkləri oxuyacaq. Qarşılayın! Hoş gördük sizi, adım konverti, toylar menden başlayır. Məni açırsız, pulu qoyursuz, yalayıp tullayırsız. Bizim məclisdə birinci dəfə susacaq müğənnilər. Toylar haqqında mənim mahnımı oxuyacaq yeməklər. Müzik
toy var ve mincül inek var. Adam başı 100 manat. Men kalbasayam, men ise blinçik, men destaliçni salat, men vilkayla gurdalayırlar. Men çoktan soyumuşam. Size bakan da men veteranam, keçen toydan kalmışam. Sakuskalar çoktur ama yiyen yoktur. 5-6 toy görür halunlar. Bəxtimiz getirsə hansısa bir bədbəxt, bugün bizi yeyər, zəhərlənər. Sinirlənirlər, zəhərlənirlər, məni yiyənlər ölür. Nere adıyla şarlık sarayı beni kliyente dürtür. Salam aleyküm kara ikrayam, lakabim giydirmedir. Hamı bilir ki beni kitaylar zirzibilden düzeldir. Lule kebabam ben isoga verir. Bir hafta geçse de geyrende lülete mi gelir? İçimde her şey var, dünenki atkodlar. Mikroplarım çoktur ama et yoktur. Beni sevirler, beni içirler, açarı yitirirler. Arağa göre sizi yeyirler, mikrobu öldürürler. Beni koyurlar sol ortasına, orijinal deyirler. Ama aslında beni podvalda antifrizden çekirler. Bir gün rasistiyem, bir gün ukrayinski. Ama əslim köküm Sumqayıtski. Toz deyir gül ağa, rəqs edir əzağa. Bəs bizim bəy hanı çağırır böy ağa. Mən ləbləbiyəm, məni foyedə hər tərəfə düzəllər. Sərxoş kişilər toy başlayandan mənə barmaq edərlər. Biz meyvələri toyda nədənsə qonaqlar heç yemirlər. Qarpızdan roza, yazıq banandan delfinlər düzəldirlər. Toy bitəndən sonra paketə qoyurlar. Bəylə gəlin gilə yollayırlar. Yataq otağında hər şeyi görürük. Utanıb qızarıb çürüyürük. Mən isə plovam, sanki alovam, məclislərin şahıyam. Toyun sonunda rəqslə gəlirəm, amma heç yeyilmirəm. Mənsə bu ketən məni gözləyir, evdə qarmış qızlar. Amma dədənsə həmişə tutur, məni sərxoş oğlanlar. Boyun sonunda birin yarısında hamını yuxu basır. Bu vaxt məclisə dondurma gəlir, millət birdən oyanır. İçib yatanlar üçün təcili yardımam, reanimasiya mən edirəm. Yatanlar oyanır.
sonra yatır. Yemekler çoktur, yiyen de yoktur, üstelik dörtte gelir. Azerbaycan'da bütün meclisler israfçılıkla bitir. Para bitir he! Toyun ahırında lülgember bir emi zakaz edir meni. Ah hey! Afsan! Yumurta, pomidor, hamı birden açır, üstüme tez kaçır. Bu boyda yemekler yattan çıkır. Belə keçir toylar, aşıp taşır stollar, ses güden denk olur baş kulaklar. Unutulup adet, yok olup mehebbet, toyda esas mekset kul yığımı. Pul yığımı. Bak belə. Edir. Konsertimizin sponsoru Lenovo şirketidir. Lenovo dünyanın en iri şirketlerinin Fortune Global 500 siyahısına daxildir ve teknoloji dünya liderlerinden biridir. Şirketin məhsulları sırasında smartfonları, planşetleri, fərdi kompüterleri ve məlumat həlləri üzrə mərkəzləri qeyd etmək olar. Həmçinin Lenovo şirketinin Platinum partneri olan Fominov Consulting şirkətinə öz dərin təşəkkürümüzü bildiririk. Fominov Consulting'in əsas məqsədi müştəri məsələlərinin IT infrastrukturlarının etibarlığı səviyyəsinə yüksəldilməsidir. Lenovo və Fominov Consulting sizin biznesinizin müvəffəqiyyət zaminidir. Keçək növbəti nömrəmizə. Təbiətdə hər şey cüt yaradılıb. Kişi və qadın, ağ və qara, gecə və gündüz, sual və cavab. Elə sual-cavab demişkən, konsertimizin ən maraqlı hissələrindən biri gəlir. Çünki məhz bu hissədə biz sizinlə bərabər iştirak edirik. Başa düşdüyünüz kimi söhbət, KV-nin ən çətin müsabiqəsi olan Razminkadan gedir. Odur ki, başlayaq. Covid pasportlu Planet Parniz Baku KVN Teatrı, değerli aziz Covid pasportlu tamaşaçıları ürəkdən salamlayır. Düz bir il yarımdır ki biz sizlə görüşmürük. Kim bilərdi ki belə bir hadisələr baş verəcək. Amma nə edə bilərik? Həyatdır. Ona görə mən xüsusi təşəkkürümü bildirmək istəyirəm o tamaşaçılara ki, hansılar ki, bu bir il ərzində, il yarımlıq dövr ərzində keçən ilki konsertə aldıqları biletini qoruyub saxladılar və bugün konsertimizə təşrif buyurdular. Təşəkkürümü bildirirəm sizə. Bizim daimi əziz tamaşaçılar, mənim xüsusi təşəkkürlərim var. Bizə təşkilatı dəstək verən, bu konsertə təşkilatı dəstək verənlərdən biri Titan Group. Titan Group bizlə uzun illər partnyorluq edib, bugün də bizləndir. Odur ki, sizin alqışlarınızla Titan Group'a bir daha çox sağ ol deyirik. Bilirsiniz, bu il yarımlıq, bu pandemiyalı dövrdə bir il yarım keçdi. O çətin günlərdən bu dövrdə bizə
ən çox teatrımıza ən çox dəstək verən bir şəxs var. Mən ona dərin təşəkkürümü bildirmək istəyirəm bugün. Bilirəm ki, bugün həmin qurumun işçiləri də zaldadır. Odur ki, Azər Işığın rəhbəri Vüqar Əhmədova teatrımızdan dərin təşəkkürümüzü bildiririk. Və keçirik suallarımıza. Aha, kimisə görürəm. Zəhra Bədəlbəyli, xoş gəlmisiniz. Salam, çox sağ olun. Sual çox qısa olacaq. Buyurun. Pfizer yoxsa Sinovac? O kimdir? Pfizer yoxsa Sinovac? Həsən soxdu miçin. QVN şiklər bütün sualların cavabını bilir. Bəs hansı sualın cavabı yoxdur? Buyurun. Cabir İmanov, mənim doğmaca qardaşım. Nəyə görə doğmaca bilirsiniz? Çünki o da İmanovdur, mən də İmanovam. Cabir Qorxmaz oğlu İmanov, Tahir Qorxmaz oğlu İmanov. Təcrübələnəcəksiniz, amma anamız da yeni insandır. Qorxmaz müəllim isə bugün zaldadır, birinci sırada. Anam da buradadır. Bütün valideynlərimiz buradadır. Valideynlərimizə xüsusi bir alqışlar gəlsin. Yəni bundan sonra da kimsə desə ki, yox, onlar qərdəşdirlər, əmioğludurlar. Gələn dəfə bax buradan bizim şəxsiyyət vəsiqəmizin kopyasını salacaq aşağı ki, bu düşünəm ki, ən böyük sübut olacaq. QVN şiklər bütün sualın cavabını bilir. Bəs hansı sualın cavabı yoxdur? Nə oldu, Paşinyan? Aha. Keçək bura, bizdən inciməsinlər bura yazan tamaşaçılar. Van Dam döyər yoxsa Hacı Bala? Mən cavab verməyəcəm, özünüz. Buyur, əmioğlu. Buyur, Cabir. Sualı təkrar edin. Van Dam döyər yoxsa Hacı Bala? Hacı Bala müəllim Van Damı əvvəlcə sökər, sonra üstünə aqlay vurar, sonra da mərmərin üzərindən. Azərbaycanlılar Marsa uçsa nə olar? Keçdik fantastika mövzusuna. Eyni sualdır bu. Cabir İmanov. Azərbaycanlılar Marsa uçsa nə olar? Bravo marketini açarlar dərhal. Başından getdi. Rəşadı gördü. Rəşad, sənsən? Maskada oturmuşsan. Rəşad Haşimov. Respublikanın əməkdar artisti. Farniz Bakunov musiqi rəhbəri. Elə belə demədim. Dedim ki, sual verəsən. Salam bəyək. Elməddin Cəfərov. Xoş gəlib, səfa gətirib. Xoş gördük. Təbrik edirəm. Çox şadam bugün burada iştirak eləməkdən bu yubileyinizdə. Adətən sizin konsertlərinizdə, tədbirlərinizdə tənqid çox olur. Olmuş hadisələr tənqid edirsiniz. Bir çox hallarda da olacaq hadisələrin fəsadını öncədən bilib tənqid edirsiniz. Yəni, bir öncə görənliyiniz var. Bir öncə görən kimi deyə bilərsiniz, sizin axırınız hara gedir. Elməkdir, sən hansı kanalda çalışırsan? YouTube kanalında, ATV kanalında. ATV-də sən, mən elə bildim ki, AYNS-i bərpa eləyiblər, ona görə soruş. AYNS sayağı sual verdim mən, buyur. Salamlayıram Elməkdir, axşamı xeyr olsun. Bir dəqiqə onları yaxınlaşasan, qardaş yana. Səhniyə çıxın. Bəli, yox, elə bura kifayət edin. Bunun qızdırması var, bunu kim bıraxı bura? Niyə maskalı yubiley? Bəs üçüncü doza, belə yazın. Smiliklər də var.
Niyə maskalı yubiley? Bəs üçüncü doza? Ha, üçüncü doza olsaydı mənim burada nə işim vardı valla? Azərbaycan futbolunun zəfəri nə vaxt olacaq? Azərbaycan futbolunun zəfəri nə vaxt olacaq? Baş məşqçi Mikayıl Cabbarov olanda. Orxan qardaşımız, keçmişdə KVN oyunu vaxtında çıxıb yedmisən ha. Bəli. Buyur. Salamlayıram sizi. Mən də sizi salamlayıram. Tamaşaçıların adından çox sağ ol demək istəyirəm sizə. İlk növbədə. Əminəm ki, heç bir sualım var. Mən çoxdan bu sualı vermək istəyirdim. Bu alqışlar vaxtı dup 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 eləyən oğlana nə qədər maaş verirsiniz? Bir dəqiqə, bir dəqiqə. Eşitdin? 12. 12 qəpik. Yəni sonra plus... Ya, minus... bizdə biraz bahalı cavabdır. Ha, buyur. Qreçka ilə qulaşa işitdim. Uğurlar, çox sağ olun. Çox sağ olun. Sual, çox maraqlı sualdır. Bunu yox, bunu sonra. Mən 99 təvəllüdəm. Sevdiyim qız 98. Alsam peşman olmaram ki. Mən 99 təvəllüdəm. Sevdiyim qız 98. Alsam peşman olmaram ki. 98 məsləhət görülmür. Rasxod böyükdür. Ən yaxşısı mənim bilgim 95-dir. Uzaq başı 92. Lap belə kasıl maldakı dizildir. Öncəliklə hər birinizi salamlayırıq. Təşəkkür edirəm. Çox xoşbəxtik, çox şadıq ki, bugün sizin 30 illik yubileyinizdə birgəyik. Düz 20 il öncə, 21 il öncə oku-boku birgə əldə elədik Moskva şəhərində. Sizi çox sevdik, sizin zəhmət keçdiyinizin, bütün əziyyətinizin zəhmətini... Bu sualdır bu? Yox, əvvəl, bu hələlik təbrikdir. Bugün sizi təbrik eləyirik, Gülyaz xanım da biz də. Çox sağ olun, çox xoşbəxtik ki, o uğurda, biz də sizinlə olmuşuq orada. Yəni, sizin uğurunuzdur o. Biz də orada iştirak elədiyimiz üçün özümüzü xoşbəxt hiss eləyirik. Amma bugünkü sualım isə, sizə uğurlar arzulayıram gələcəkdə. Bugünkü sualım dünyada ən çətin şey nədir? Dünyada ən çətin şey nədir? Qardaşım gördü, yenə də qardaş məni xilas edir. Bax, görürsünüz. Bir də olar suala qulasaq. Dünyada ən çətin şey nədir? Dünyada ən çətin şey aeroportda sizin kimi danışan qadının səsi ilə danışmaq. Onda olar sizə güllərimizi təqdim edəyək. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun, sağ olun. Sağ olun, varın. Sağ olun, sağ olun, ötürəm. Cabir, yenə sənə də sual. Nəyə görə Ağa Natiqin hər il bir qızı olur? Filmdə bizdə orada ssenari ilə yazılır ki, doğrudan da o kişinin hər il bir qızı olur. Nəyə görə Ağa Natiqin hər il bir qızı olur? Tormuz tutur ki. Salam. Əleyküm salam. Mənim sizə bir sualım var. Sizcə karantin sizin gümrüsünüzə təsir edib? Buyurun. Sizcə karantin sizin yumor hissinizə təsir edib? Biz 7-ci dozanı vurmuşuq, belə normal özümüzü hissəyirik. Salam Meyk. Ay, sağ ol. Vurdurmusunuz? Belə gülürlərsə, demək bu cavabı vermək olmaz. Salam. Əleyküm salam. Əgər siz doğrudan da Mikayıl Cabbarov olsaydınız, KVN komanda üçün nə edərsiniz? Bir də zəhmət olmasın. Əgər siz doğrudan da Mikayıl Cabbarov olsaydınız, KVN komanda üçün nə edərdiniz? Bütün komandanın üzvlərinin adlarını Mikayıl qoyardım.
Kapitülasyon vakti niye gece vakti imzalandı? Kapitülasyon nece? Kapitülasyon vakti niye gece vakti imzalandı? Kapitülasyon niye gece vakti imzalandı? Cabir İmanov. Buyurun bir de tekrar edin. Kapitülasyon niye gece vakti imzalandı? Ümumiyetle bu tipli aktlar geceler baş verir. Öleceğimizi bir saniye yaşayırıq. Evet. Sen ne dedin? Sen buraya girende görmüştün adı ne yazılmıştı? KVN tiyatrı. Ya bu. Bir de değil mi? Öleceğimizi birleş seneye yaşayırıq. Mars'taki Bravo'da alvere gitmek için. Oy maşallah, suala bak. Ünvanın da yazıb ha. Təzəlikcə yerdən spiçka korobkası tapdım. İçindən bitki çıxdı. Qulaz, dalma qulaz. Çaya qatıb içirəm. İndi mənə deyin görüm, Afrikada vəziyyət necədir? Qulaz, dalma qulaz sizlərə. İmza Fərid Salmanov. Təbriz küçəsi 82 ev 11. Fərid, tam ünvanına göndərmişsən. Burada 5 polis durub. Verirəm onlara. Cabir İmanov, qardaşım. Təzəlikcə yerdən spiçka korobkası tapdım. İçindən bitki çıxdı. Çaya qatıb içirəm. İndi mənə deyin görüm, Afrikada vəziyyət necədir? Fərid, qaqaş, adam kişi olar, brad. Sən onu saxla. Mən gəlirəm. Təbriz küçəsi necə idi? Sağ ol. Bəhram Bağırzadə gələcək. Buyurun. Təkrar edeyim. Bəhram Bağırzadə gələcək. Xeyr, gəlməyəcək pandemiyaya görə. Siz zala 50% gəlmişsiniz, biz də səhnəyə 50% çıxırıq. Və nəhayət, sonuncu sualı verirəm. Şuşada ilk konserti nə vaxt verəcəksiniz? Gözəl sual. Şuşada ilk konserti nə vaxt verəcəksiniz? Şuşada yaşma konsert verib artıq. Elə verib ki, mənə bəgər ikinci konsertə ehtiyac yoxdur. КВН театрының «Маскалы юбилей» адлы yeni solo konsertinin baş sponsoru Volkswagen Azərbaycandır. İstənilən hava şəraitində yolda hər zaman əminlik verən, parlaqlığı ilə baxışları cəlb edən Almaniyanın nüfuzlu brendi Volkswagen sizin ən doğru seçiminizdir. Volkswagen Azərbaycan planetimizə xoş gəlib, səfa gətirib. Teatrımız Heydər Əliyev Sarayına və şəxsən Ramil Qasımova, Beynəlxalq Muğam Mərkəzinə və şəxsən Murad Hüseynova öz dərin təşəkkürünü bildirir. Davam edək. Gəldi çatdıq konsertimizin əsas məsələsinə. Nəzərə alsaq ki, hal-hazırda ən aktual müzakirə mövzusu pandemiyadır, biz də bu mövzudan kənar qala bilmədik. Biz çox fikirləşdik ki, bu mövzunu hansı səhnəmizdə daha geniş aça bilərik. Və qərara gəldik ki, bunun üçün ən ideal məkan məhəllədir. Bəli, məhz bizim məhəllədə bütün problemlər öz həllini tapır. Kiçik məişət problemlərindən tutmuş qlobal geosiyasi məsələlərə qədər. Belə baxanda, koronavirus onlar üçün nədir ki, öz həllini tapmasın? Xanımlar və canablar, qarşılayın, ötən 30 ilin ən məşhur KVN nəhəngi, Məhəllə!
biri var idi, biri yox idi. Bakının məşhur bir məhəlləsi var idi. Günlərin bir günü bu məhəlləni söktülər və yerində uca bir bina tikdilər. Yalansa sən üzvü. Demə, demə, Eliş. Ala bu pandemiyaya görə bir-birimizin üzünə həsrət qalmış. Hələ. Qabaqları bütün günü dinardıq dində. Ha. İndi də bütün günü qarantində. Ala gül kimi Sovetskidəki məhləmizi söktülər. Gətirib köçüzdülər bizi bu Novostroykaya. Ala belə də yaşayış olar. Nə bir sakin tanıyırsan, nə bir qonşu tanıyırsan. Ala. Bu qalınlığında seyf qapılar. Ala, bu enliliyində beton divarlar. Həyif də öyle idi bizim məhləmizdəki. Nazik, kağız kimi divarlar. Can. Kim nə deyirdi? Hamısını işidirdi. Aha. Kimin nə xeyri var, aha, kimin nə şəri var. Ala, kim kiminlə evlənir. Aha. Ala, kimin 9 aydan sonra uşağı olacaq. Ala, bunlara bak. Hər mənzilə bir dənə tualet quraşdırıblar. Ala, burada mənzil tanıyıram. 3 dənə tualeti var, onun. Ala, daha deyilən bir tualetdir ki mənzil. Ala, o ki həyddə, o pişi tualet olmadı. Orada heç vaxtı mehribancılıq olmaz. Olmayacaq. Düz deyirsən. Ala, köhnə məhəlləmizdə, o pişi tualetin qabağında, qonşularla gündə 3-4 dəfə görüşürdün. Dərtləşirdin, söhbətləşirdin. Ala, bilirdin kim nə yiyib, kim nə içib. Əsl sosial şəbəkə idi də. Sosial şəbəkə? Həri, qonşumuz Nataşa hamama girəndə prosmotrların sahibi sənlə inirdi. Dik-dik, dik-dik. Ooo, salam mələkim qonşu. Salam. Bu nə şi salam vermir, ala? Kördür. Kördür, öyle məmurdur. Prosto bunlar kimiləri, bizim kimi adamları görmür. Aa, hey, gedin ikimiz də maska takın, tez. Bu özünüş maskasız gezir. Ala, bunlar maskanı çıxardır ki, taksın. Gündə cəmaatın qabağında minlə maska değişirlər. Ha? Ala, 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 maskaya bax, ala. Özü də axran ilə, zarla, ala. Ala, axran, maskanın da öyle. Axran pişiyindir. Necə yani pişiyin? Ola, el iş tanımadın. Ola, bu həmin o pişiydi də. Prezidentin sığarladığı pişiy. Doğru da, ha? Aa. Salam məuleykum, pişiy məllim. Eşk olsun pişiyimizə. El iş, ha? O ki bizim evimizdə paslayan işıq, qaz, su var, ha? Ha. Ola, hamısı bu pişiyə görədir də. Burada deyirlər də, adamın gələ pişiyi olsun. Ha. Ola, belə geçsə, bu pişik bizim rayonumuzun icra başçısı olacaq ki. Salam, Eliş. Salam, Roşka. Aleyküm sana. Salam, Sitarə. Ekizlərindir. Ha. Allah saxlasın. Çox sağ ol. Amma oxşuyurlar, ha, bir-birinə. Ola, giz-giz danışırsan. Ağzında ekiz deyirsən də. Həri, atları nə qoymuşsan? Zəmanə uşaqlarıdır. Negativ, pozitiv. Ne quş, pozuş. Ay, Eliş, deyirəm, sənə də qismət olsun. Sənə də qismət olsun. Olsun da, qismət olsun da. Eliş də rejiş də öyle. Ola. Ola. Ola, ola, ola. Yaxçı yadıma düşdü, ola. Ola, qonşular. Tez gəlin bura. Ay, cəmə, tez gəlin bura. Neyisin, sizə qoyun da. Yenə nə baş verin. Yaxçı dedin. Ola, bay Eliş. Ola, sabah mənim toyumdur. Hamımızı toya dəvət eləyirəm. Prosto təzə qanunla 150 nəfərdən artıq olmaz. Ona görə sizi çağırmıram. Zarafat eləyirəm. Hamımızı gözləyirəm toyda. Ay, Eliş. Deyirəm ki, sən bir gəlindən danış. Necədir? Gözəldir. Ala, danış da. Əyibdir. Ala, danış, özümüzkülərdir. Ne deyim, kaşları keman, gözleri badam, kifrileri de şöyle bir tramplin. Eliş, bəs bunun burnu,
dodakları, yanakları necədir? Maska imkan verir ki. Adamı buradan aşağı görüyor. Maskanı bağlıdır. Düz deyir. Hələ gəlinimizi maskasız görməmişik. Allah bilir nə gündədir. Hələ beş sizə, hələ sən də. Yaxşı, mən getdim toya hazırlaşmağa. Sağ salamat. Roşka sizə hər şey başlayacaq. Sağ salamat. Qarosu, mənə diqqətlə qulaq olsun. Kimin peyvəndi var, problem yoxdur. Kimin peyvəndi yoxdursa, getsin vurdursun. Bilirsiniz, toyxanaya peyvəndsiz heç kimi buraxmırlar. Roşka qədəş, hansı peyvəndi burax? Ala, aqsaqqal, ya Pfizer vur, ya da ki Sinovac. Sinovac-ı hara vururlar elə? Ala, ağzında Sinovac deyirsən də, promoy Sinovə. Ala, mən nə Sinovac vuracam, nə də Pfizer. Necə? Deyirəm, mən nə Sinovac vuracam, nə də Pfizer. Onda dur, ha. AstraZeneca burdan, davay ala. Roşka, mən vafşə peyvənd vurmayacam. Bilirəm də, onlar qəsdən bu vaksinasiya məsələsini fikirləşiblər. Onlar istəyirlər məni çipləsinlər, sonra da günlərin bir günü tində dayananda o pişiyi sistemdən söndürsünlər. Dadan, öldüm. Adın nə oldu? Mal Yosif. Ala, strakoza. Onlar istəsələr, lomu qoyarlar başıma, ifsiyan. Yoxsa dövlət milyardlarla pul xərcləyib sənə vaksin vuracaq ki, nə var, nə var? Mal Yusif tində duranda. Mal Yusif tində duranda səni sistemdən opşi söndürsünlər. Ha? Davay ala, sən də getdin AstraZeneca dalıyca. Davay ala. Bəs bu gəlini kim gətirəcək? Bu maşını kim sürəcək? Necə yəni kim sürəcək? Əlbəttə ki, ağanadik. Mübarək dağanatı qardaş. Xozeyin maşınıdır. Xeyr ola maşını dəyişmisən. Ha, köylə maşın lap bezdirmişdi məni. Səhər-səhər işə çıxmaq üçün gələk bunu bir saat xot deyək. Bir saat gözləyirdim ki, qızsın. Patsos dartmaqdan da bormaqlarım mazol olmuşdu. Həyf dögül bu. Knofqasını basırsan, düşür xoda, işdə nə qarta istəyirsən. Ha. Volkswagen Taos yaddan çıxdı patsos. Yaxşı ki siz gəldiniz ağanatı qardaş. Yoxsa gəlini gətirmək üçün Uber çağırmışdıq. Nə? Uber. Ala Uber ray sədava etsin də. Yox be. Nə yaxşı deyirəm bu bacı oğlunun ayağını kəndirlədiniz, hə? Özü hardadır? Toya hazırlaşır. Neyir? Şəpşüplərinə bant dikdik. Yaxçı deyin görüm, gəlini necə götürürük, hardan götürürük? Qardaş, gəlini xırdalandan götürürük. Şadlıq sarıydı ki, Əhməddidədir. Vay, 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 vay. Deməli belə, gəlini götürürük xırdalandan, oradan gedirik Sumqayıta. Sumqayıtdan çıxırıq Şamaxıya. Şamaxıdan Çerez Axsu Pervalı düşürük Kürdəmirə. Oradan Çerez Navay Postu gəlir Ələtə, Ələtdən də Aznəftə. Aznəftən də Çerez Babək, promoy çıxırıq Əhmədliyə. İnanın mənə, şəhərin mərkəzinə girməkdənsə, Əhmədliyə belənçi getmək laf rahat olar. Ağanatı qardaş, yəqin ki, bilirsən də, toya girmək üçün ya COVID pasportun olmalıdır, ya da PCR test. O nədir? PCR test də burnundan götürürlər, boğazından götürürlər, 75 manatda pul verirsən. Adi analiz də. Adi analiz? 75 manat? Ala, adi analiz bizim vaxtımız deyil. Götürürdün spiçikə karopkasını. Aparırdın medsistriyə. Tötsvetə. Baxırdı, nə zirzibilin var deyirdi. Özdə pulsuz. Elə bil,
kofi de falan bakırız. Yoksa 75 manat adi analiz. Neyle açsan sen? Ağa, deyirəm ki bu yazıq el işin biraz imkanı olsaydı, özde kak palojunu toy eləyərdi də. Bahalı maşınlardan kartej, bu tapalası, 50 cür yemeği, şov programdı, 12 mertəbəli tortdı, axırda da bir dənə fıskırıq, bir dənə salut. Yoxdur da imkanı, kasıbdır da, eləyə bilmir də. Ağa qadeş, qoyulutsa bir dənə köhnə 24'ün olsun, üstündə də kukla. Yine adi palatka olsun, stolun üstünde de kasa. Ala küfte bozbaşı deyirəm. Xalçan üstünde pambıqla yazılsın, xoşbaxt olun. Öyle neycən de arvadağı ilə elə yaşayırsan ki, bu olur mu sənlə? Ateş ve şanlı. Yoxsa sən dediğin, ay nə bilim, 50 dənə müğənni, 12 mərtəbəli tort, mən nə bilim, salut, o birisi. Sonra bir hafta keçir, soruşurlar ki, necədir təzə gəlinimizlə təzə bəyimiz? Deyir, yaxçıdırlar. Boşanıblar. Nəsə, qanımı qaraltmayayım, gedim Vaqifi bəziyim. Kimi? Valla bunu deyirəm də, Volkswagen. Kulağın aslını, esas mesele kaldı. Toyu kim aparacak? Doğrudan da kim aparacak toyu? Neziyanı kim aparacak? Ben, Şiraslan Gürsesli. Benim tüm aziz adam, sana kurban Şiraslan. Darıxıram senin için her zaman. 9 ay beni sevdi, bətninde o gezdirdi. Əziyyətimi o çekti, büyüttü. Anna, anna, anna can can anna. Anna, anna, anna can ay anna. Can ay balacan, ana sənə qurban. Az çəkin o tərəfə, çəkin o tərəfə. Get peşir tesbir, sonra negatif çıxsa gəlib məni qucaqlaya bilərsən. Gidən, bunun COVID pasportunu yoxlamışsınız. Salam, salamlayıram sizi. Şiraslanı sevənlər, Şiraslanı söyənlər, döyənlər. Şiraslanı qapazlayanlar, Şiraslanı qazlayanlar, pazlayanlar, sazlayanlar, Şiraslanı klarnet deyənlər. Hərdən belə şey de olub da. Mən ilk növbədə baş sponsoruma təşəkkürümü bildirmək istəyirəm. Belə ki, benim baş sponsorum Semaşko'nun qabağında taburetkan üstündə bezaksız sigaret satan lal kişidir. Semaşko'nun qabağında taburetkanın üstündə bezaksız sigaret satan lal kişi. Welcome to Semaşko. İndi isə mən, əziz dostlar, sizin hamınızı öz solo konsertimə dəvət eləmək istəyirəm. Niyə solo konsert? Çünki mən mikrofonu ömür boyu sol əlimdə tutmuşam, solaxayam. Ay kişi, sən nə vaxtdan müğənni olmuşsan? Deyən görüb, cavabını verəcəm indi. Az, mən o Səs Türkiyə müsabiqəsində oxuyanda münsiflərin dördü də ayaq üstə qalxdı. Səni seçdilər? Az, yox, ayaq üstə qalxdı, getdilər sigaret çəkməyə. Ebru Gündeş vabşi müsabiqəni bir dəfəlik tərk elədi. Sən nə danışırsan, az burada? Takşlı, eləşin toyunu özüm aparacağım. Toydan sonra da biraz yemek verersiniz, muşkulat eləyərəm. Muşkulatı heç kəs eləmir, eləyə də bilməz. Ləzzətli bir toy gəlir, eliş qaqa evlənir. Mən indi pul salmayacağım bu toya. Mahnı məndən pay gəlir, mənim zəmanəm gəlir. Şiraslansa köhnəlif, mahnıların qalıb keçən əsrdə. Toyların kralı gəlir. Kim?
bu sarı gelin kimdi? Ben aşık muşkulatam Öz de Eliş Gaga'mın toyunu ben aparacağım. Ne olsun ben de Şiraslan Gürsesliyem. Eliş'in toyunu ben aparacağım. Yavaş Sen kimsen toy aparasan? Ben canlı okuyorum canlı. Ne olsun? Ben de canalarla okuyorum canalarla. Ben rahat zile kalkıyorum zile. Ne olsun? Ben de rahat kamaza kalkıyorum kamaza. ay yazık. O Aycun Çazmova var ha şampulmena. Mana iki defa göz vur ve... Ay yazıktı va. Aygün Kazımova beni iki defa maşınla vurur. Delik çiğni. Ber bak. Eliş'in toyunu özüm aparacağım vessalam. Gelatin yere. Eliş'in toyunu ben aparacağım. Agede, ebala. Toyu özüm aparacağım. Eliş'in toyunu özüm aparacağım. Saz oğlan Markiz Desaz. Sağ ol, sağ ol. Markiz, bəs biz? Siz ancaq Bayram Nurlu'nun xınayaqçısını apara bilərsiniz. Cəhənnəm ol nə burdan? Xoş gəlmişsiniz saz oğlan qardaş. Necə vaxtı aralardasınız, görsənmirsiniz? Getmişdim dixlafos almağa. Dixlafos niyə? Görmürsən estradamızı həşəratlar basır. Dezinfeksiyanın vaxtıdır. Demədim qaçın gedin buradan. Gətirin görüm o sazı. Nə hala qalıbsınız Belə saz qarşılayarlar. Bu həmən o əfsanəvi sazdır. O vaxtı səhniyə məndən ilk dəfə çıxan saz. Nə törsən, bir prosedür var orada, eləyək. 36, 6. Yaxşıdır. Bax, indi qucaqlaya bilərəm onu. Sazı aldı, görək nə dedi. Deməli, günlərin bir günü qərara gəldim ki, gedim sazımla özümə peyvənd vurum. Maskanın birini özümə taxdım. Maskanın obrisini sazıma taxdım, gəldim, oturdum abstanovkada, avtobuzumu gözlədim. Gəldim, keçdim, oturdum. Cəmaat maskasını harasına istəyirsən taxıb, bircə ağız burundan başqa. İstədim, şoförə yaxınlaşdım, deyim ki, acədə bəs sən hara baxırsan? Şofir özü maskasını götür, çıxart. Göz muncuq kimi az güzgün üstündən. Cəmaat da yapışıb bir-birinə. Sosial məsafədən yalnız sosial sözü qalıbdır. Koronavirusda şoförün qoyduğu musiqidən avtobusda bir oyun çıxardı. Bir şıdırğı vurur. Onun ağzından çıxır, bunun burnuna girir. Bunun qulağından çıxır, onun gözünə girir. Onun gözündən çıxır onun... Amma həqiqətən heylə. Bu mamiyyə... Alçağın biri götür əlini at bir xanım xatın, qadının sumkasına. Oradan kaşlokunu çıxar. Mən də köhnəyəm axı. Tutdum bunun əlindən. Dedim şərəfsiz. Utanmırsan. Sən nə qarısan axı? Bir əlini spirtdə, sonra cəmatın sumkasına, kaşılokuna ki. Salla inandız ki, elə dedi. Kişi, mənə yaraşmaz. Sazımla onun başına bir ron gətirdim. Onu elə sazladım ki, sonra iki gün bunu mazaykasını düzəldirdik. Boşum gəldim, çatdım xəstəxanaya. Həkim mənə dedi ki, saz oğlan müəllim, sizə vaksina vuracam. Amma sazınıza olmaz. Soruşun, niyə? Niyə? Dedi ki, sizin sazınız
hamilədir. Mən də dedim, boy, hansı sazafil mənim sazıma aşıq olur. Olur da, sazların da arasında görsən romanlar, zatlar baş verir. Amma bu pandemiya dövründə o qədər maraqlı şeylər oldu. İcazə versinizsə bir bu barədə aşıq mahnısı oxuyum. Ay Həbibini bir neçə gün görə bilmirdim mən. Qol-qola girib onunla gəzə bilmirdim mən. Maşını heç bir rayona sürə bilmirdim mən. Dostlarımla cavab çəkib yeyə bilmirdim mən. Təbibə, təbibə, təbibə yalvarıram. SMS-lə ki sattıq, icazə ondan alıram. Qalan vaxtı evimdə, tək-tənha mən qalıram. Təbibi, təbibi, təbibi yada salıram. Maraqlı sözlərlə. Yaxşı, sağ olun. Mən getdim. Bir məclis var, Allah saxlasın, kukla kimi uşaqlardır. Əla, bütün məsələləri həll elədik. Hər şeyimiz var, maşın var. Gəlin var, müğənni var. Bəs yaxşı, fikirləşmişsiniz ki, qonaqları kim qarşılayacaq? Mən, pensioner Hacı Bala Abutalıbov. Bu nədir Hacı Bala müəllim? Mən sizlə danışmıram. Çəkilin o tərəfə. Tak, mən sizin pensiyalarınızı gətirmişəm. Bu sizin pensiya, bu da sizin pensiya. Hacı Bala müəllim. Bəli. Bu nə vitfasondur elə? Bəs bilmirsiniz ki, pensiya maaş günü pulları bankomatdan çıxartmaq üçün əsl supermen olmalısan? Allah olsun. Halal olsun sizə, siz əsr supermənsiz. Mən supermən deyirəm, mənə supermer deyin. Gətirdim pensiyalısı, bir maddan atışın. Hacı Bala müəllim. Mən sizdən danışmıram, çəkilin o tərəfə. Axı nöşün? Çünki mən icra başçısı olanda bütün günü danışırdınız ki, şəhəri su basır Hacı Balaya görə. Şəhərdə probka yaranır Hacı Balaya görə. Bütün bunların hamısını da o zəhləm getmiş Kevinşik Tahir Banov göstərirdi. İndi nə oldu? Mən yoxam. Şəhərdə probka yoxdur. Yağış yağanda su basmır. Danışmıram sizlə. Nə dızıldayırsınız orada? Əl çəkin də Hacı Baladan. Çeladik tağı gəldi. Fıqıtı, fıqıtı, fıqıtı. Tağ müəllim, siz niyə Çelavik Pauksuz? Nə gic-giz danışırsınız? Əbə Belas Neşka olmalıydım mən bəniyə? Tağ müəllim, naoşnikdə nəyə qula asırsınız? Əsl klassikadır. Beethovendir. Beethoven bunun yanında qələt eləyir. Al qulaq az. Gözəl, əsl nostalgiyadır. Buna hər dəfə qulaq asanda tüklərim biz-biz olur. Mən də Lagunda səsinə qulaq asanda tüklərim biz-biz olur. Nəysə, sağ olun, Selavik Tağı, Selavik Hacı Bala getdi. Fıqıtı, fıqıtı, fıqıtı. Bunlar da belə getdi. Bunlar belə getdi. Zato Fedotuna Natasha belə prişla. Oy, oh, oh, oy. Ay,
Hoş gelmişsin Fedot. Sağ ol. Ayağıma ne oldu? Niye aksıyorsan? Ay Peskom gelmişiz. Ha, aeroporttan? Ay yok açım, Moskva'dan. Siz niye Moskva'dan ayağına gelmişsiniz ki? Ay kız sen Moskva-Baku samolotunun biletlerin kıymetini görmüşsün. Yok. Ben o kıymete Moskva'da 3 otaklı ev alarım. Özü de Kremlin 4. mertebesinde. Ha. В общем, Наташа, сделай по знакомству. Это все другу моего двора. Здравствуйте. Очень и очень приятно. Они все мои бывшие сосиски. Соседи, Федот, соседи. Соседки тоже. Знаешь, какие они общежительные ребята? Знаешь, сколько они мне взятка давали? Да? Они hürmet edirdiniz lan ama. О, кого я увидела? Наташа, сделай познакомка. Это моя учительница по русскому языку. Учитель. Знаешь, как он по-русски расчешивает? Чешет, чешет, тетя. Чешет тоже. Дергашет. Здравствуйте! Меня зовут Наташа. А теперь махаратыны гёстер бу. Наташа. Это он что, русский? Очень кайфово. Добрая пожаловалас Азербайджану. Барун я Наташа. Это человек словар. Trissat sorklet. Ay söze bak. Canım trissat sorklet. Rabotal stelica ruskumu yazıku. Kancanlık klas. Каких классов? А кончалых там, а? Первый, второй, третий. Начальник. Это знаешь, он грудка тетради, а? Чего? Грудка тетради. Синодоктор, да? Я же тебе сразу познавал. Кого я посмотрела? Тварь, это ты? Ты что, тоже здесь переживаешь? Да. Ты что, лошадь переживал, сказать, что ли? Федот, ну что? Мы с мужем уже год как в этом доме живем. Наташа, как хорошо, что вы приехали до свадьбы к Илишу. Да брось ты. Ты увидишь, ну просто... Удивительные азербайджанские традиции. Ой, как интересно! Ну, рассказывай. Начну с самой дорогой азербайджанской традиции. Все женщины собираются на яхте. На яхте? Да, на яхте. И мажут хну. А, не яхте, хна яхте. Больше хну не говори. Потом. За день до свадьбы все мужчины проводят ночь с печенью. С печенью? А с джиарахшамнир. С печенью, да, есть что-то там. Но самая интересная традиция – это когда через 3 дня после свадьбы открывают ноги. Что? А через 3 дня? Аяга штыны дейл. Аяга штыны. Я тебе все потом проясню. А ты неправильно провела, тварь. Ну что ты делаешь? Знаешь, без йол гельмишек. Едай истрахат ильяк, тойда görüşer. Ладно? Все. Пока. Яхши ядма түшты. Элиш соршырды İsvendiyar мәлімі дәветнаме гөндәрейіп. Йох. Ние? Ала, о бүтін гүн онлайн дәрсінеді. Башы яман қарышықты. Так, хамы бұрдады. Salam əziz uşaqlar. Salam İsvəndiyar müəllim. Salam, salam. Deməli, onlayn dərsimizə başlayırıq. Onlayn dərsimizə başlayırıq. Başlayırıq onlayn dərsimizə. Onlayn
Hayır ona. Sen ne be? Yatak da kurdu adam bana. Seçer öyle lan bu. Bir de o kalmıştı. O da vaktinde beni işten kovalasınlar. Tak. Ey şoğlar. Bugün biz milli menevi isimiz olan kadim medeniyetimizden danışacağız. Esirler boyu halkımızın üst zengin medeniyetiyle diğerler için örnek olur. Bir bakın, bizim medeniyet nümayendelerimizde bir bakın kimler var. Dünya şöhretli Hüseyin Acıbeyev, Kara Karayev, Fikret Emirov, Niyazi. Bəli. Zəhrimar. Mən deyirəm Zəhrimar İsfəndiyar. Qarazan İsfəndiyar. Deməmişəm ki, mən bu yetimçələrlə dərs aparanda mazən yürmür. Tövbətdir. Mədəniyyət köpək. Hər bir mədəni insan qədim mədəniyyətimizi dərindən öyrənməlidir. Gəlin mədəniyyətimizin kadın nümayəndələrini xatırladaq. Böyük ictimai xadim, diplomat, Azərbaycan böyük şairəsi, Xurşudbani Natavan bir dəfə Aleksandr Dumaya dedi. Ayşi, corablarımı çıxarıb atıram yumağa. Şimdi vaxtıdır corabların. Təzqim olan vaxtı. Tak. Harada kaldık? Xurşud Banu Natavanın apardığı siyasete birçokları gübde edirdi. Xüsusilə mənfur qonşularımız. Bəli, qonşularımız imkan vermirdi ki, bu qonşular gecə gündüz həftələrlə, aylarla Natavanın baş beynini Aleksandr Dumanın da ayar var. Gel o komşulara diler ki ben de onları gelip sönmesinler. Sonunda Aziz Uşaklar, valideynler bize deyin ki sinifimizin fon pulunu ödesinler. Mənimden fon pulu, biz axı online ders keçirik. Sözdür, online ders keçiriksə, deməli online fon pulu da var. Baxın, bu mənim kartım. Valideynler bize deyin ki kart to kart eləsinler. Sağ olun, sağ olun. Ayşi, işin kolu gelir. Gel ben. Ayşi, gaz kolu da gelir. Gel ben. Deyirler ki, gaz danışığın kıymeti kalkır. Beləliklə, məşhur məhəllənin məşhur sakinləri Elişin toyuna getdilər. Ala, sizə demədim COVID pasportunuzu götürün. Ala, bilmirsiniz ki, indi onsuz heç zaxota da buraxmırlar. Yaxşı, sakit olun. Dediyim kimi, karantin qaydalarını pozduğunuza görə hamınız 400 manat cərimə olunursunuz. 400 manat? Ну всё, Наташа, обратно в Москву тоже пешком пойдём. 400 manat? Mən pensioner adamam. Heç vaxt belə rəqəm görməmişəm.
400 milyon, 400 min, cehenneme 40 min bir ter görmüşem. Ama 400 manat, heç vaxt. Zähmet olmasa o 400 manatı borca yazın. Söz verirəm, yerin altından da olsa tapıb verəcəyəm. Reis, mən də 400 manat yerinə qohumlarınızın 47 dənə toyunu apararam, rəşat olarıq. Hə? mən hələ belə paz görməmişəm. Bu gündən saz oğlan oldu, paz oğlan. Dəxli yoxdur. 400 manat cəriməni ödəməlisiniz. Dünyanın işinə baxı. Mən saatda 400-dən getmişəm. Amma bir saatin içində mənə hələ heç kim 400 getməyib. Ana bir daha deyən ne? Reis, bu nə məsələdir? Biz axı neynəmişik? Çox şey. Siz aşağıdakı əməllərinizə görə ittiham olunursunuz. 1. Karantin qaydalarını pozmuşsunuz. 2. Covid pasportunuz yoxdur. Və ən əsası kütləvi ölüm hadisələrində günahlandırılırsınız. Siz nə danışırsınız? Ölüm? Bəli. Siz bu 30 il ərzində minlərlə insanı gülməkdən öldürmüşsünüz. Gülməkdən ölməyə isə Azərbaycanda iş düşmür. Ona görə hamınız azadsınız. Reis, bunları bıraksanız yenə öz işləriylə məşğul olacaqlar. Bizim istediğimiz elə budur. Gedin, yolunuz açık olsun. Bax, belə də davam edin. Yubileyiniz mübarək. Марина Литвиненко, Саадет Аббасова, Инна Имранова, Нигар Бабаева, Фатима Эльжаназаде, Мехман Гази, Эмир Мусаев, Эльнур Махмуда, Турал Медетов, Чейхун Алиев, Рамин Алиев, Мемлет Рискама, Самин Зейналов, Айдын Мухтаров, Кетолжигил Хасенле, Танурбан Имамов. Respublikanın emekler artisti Kabir İmanov. Respublikanın elebeli artisti Azer Mehmetzade. Daha elebeli artist gelir. 20. asrın şampiyonu, prodüserimiz Enver Mansurov. Elebeli artist Elekber Aliyev. Tiyatronun dəli rəhbəri və rejissoru emekler artist Mikhail Cəfbarov. Gözəl günlərimiz mübarək. Gəl. Çox sağ ol. Gözəl günlərimiz mübarək. Yubileyimiz mübarək. Gözəl günlərimiz mübarək. Qarabağlı günlərimiz mübarək. Məhvərindən oynat Ordum Mənim Sənə yalnız zəfər yaraşır Yurdum Mənim Yumruğunu Qaldıranda Vurmaq üçün O sərkərdə Sənin adın Və taleyin Yaşayacaq zirvələrdə Torpağı sevənlərin, ərlərin, ərənlərin Qollarında gəldi qələbə Can vətən sözümüzün, yol çəkən gözümüzün Yollarında gəldi qələbə Torpağı sevənlərin, ərlərin, ərənlərin Qollarında gəldi qələbə Can
vətən sözümüzün yol çəkən gözümüzün yollarında gəldi qələbə. Qılcımından yanan ateş bir gecenin karanlığından doğan güneş bir körpenin gülüşünden kanatlanan hoşbəxt arzu canlı torpaq temiz hava hayat veren bir içim su Torpağı sevenlerin, erlerin, erenlerin Kollarında geldi qələbə Can vətən sözümüzün, yol çəkən gözümüzün Yollarında geldi qələbə Torpağı sevenlerin, erlerin, erenlerin Kollarında geldi qələbə Can vətən sözümüzün, yol çəkən gözümüzün, yollarında gəldi qələbə.